Sabahınız hayır değerli izleyicilerim. Hoş gördük sizi. Yeni bir günde, hamurumuza yeni bir uğurlu gün arzuluyorum. Gününüz hoş geçti, pozitif geçti. Yeni bir mənzildeyim, yani bu mənzili size təqdim etmeye gelmişim. Hashtag kvadra, 3 otağlı bir mənzildi değerli izleyicilerim. 2 otağ, 2 otağ özürlü hesab edeyim. Deməli 20-ci mərtəbədəyik, amma üstündə də bunun mansartı var. Yəni lift qalxır da belə deyək. Liftdən çıxırsan, gəlirsən belə bir mənzilə təmiri olduqca ürək açsan və ləzzətli təmir edir. Baxırsan evə, görürsən baqaq təmir ediblər. Dizayn olsun, aboy, hələ bir dənə mətbəxinə baxın. Mətbəx abu havası adamda bir özgüvən yaradır da. Yəni bu mətbəxdə otursa yemək yiyirsə adama xoş təsir edir, əhval ruhiyyən qalxır, aboylar olsun, yerin metlaq seçimi olsun, ev sipoldur, qapıdan girən kimi, əşyalar da olduqca, o mərmərdir, mətbəx meybirli stolsu, yaxşı pul verib xanım mətbəxə, yəni ümumiyyətcə zövqlü təmir edib mənzili. Yavaş yavaş keçək, o bir son otaqları mən sizə göstərdim, buyurun. Buyur tanış olun hamam otağı ilə, umumi hamam otağıdır. Kafe, metro, hamısı İspaniyalıdır. Belə fərah bir hamamdır. Bu qardrobdur, şkaflar buraya paltar, əqqabı koymaq üçün. Burada belə bir güzgü var. Qapıdan girəndə özünə baxmaq üçün giyim filan. Gəlin zalı göstərdim, sonra yaparım baxarız. Bu zal otağı, dəyərli izləyicilərim, bunun aboyuna, patologuna, əşyalarına baxın. Modern dizayndi, nəmələ başlayın. Qapılarını yaxşıdır, şuqaları dəyişiblər. Balkon görünüşe çıkar. Bura yasamaldı, yeni yasamaldı. Değerli izleyicilerim, yəqin tanıyırsınız. Bir de buradan bir şey xahiş edeyim. Yeni yasamaldan elan təqdimat eləmirəm. Sadəcə tanışımız xahiş edib, onun için gelmişim bu evi təqdim eləməyə. Çünkü bu evin özelliği odur ki, bilirəm ki bu evi bəyənəcəksiniz. Bu maraqlı təmiri var, maraqlı evdir, rəng tonları olsun. Yəni şablon evlərdən deyil də, bir noxşan evlərdən, mənzillərdən deyil. Hər hansı belədir, yeni yasamalı. Yeni yasamalı da bizim marketin yanıdır, belə sayılır. Qələbən qrubundan atdan yuxarı qalxdıq siftaforu, gəldi çıxdı bu məhliyyədir. Şəhər görüntüsü de budur, dəniz de buradan bir damcı görsənir. Yani bir damcı görsənir, çok görsənir. Bu da inşaatçılar üstünde olan Dağlar Məhəlləsidir, səhv eləmirəmsə. Hə, Dağlar Məhəlləsidir, bak oran. Oran məktəbdir. Keçək içəri, başa qalaq baxaq. Əzizlər, izləyicilərim, bu otaq yataq otağıdır. Bu yataq otağı ilə tanış olaq. Bu otağın da aboyları, top, paraket, əşyaları gözəldir həqiqətən. Qapılarla hər şey bir-bir tamamdır. Bu kravatı, deməli, xanım 5000 pul verir bu otaq kravatı. Yəni 5000 manat pul verir bu yatağa. Bunun özəlliyi var, yəni bu işıqları var. Gecədir, çox maraqlı görüntüsü var. Burada da işıqları var kravatın. Yəni belə də maralı qaraqdır. Sonra burada belə bir paltar şey var, özəl ilə açmayım, çox görsətməyim. Balkonu var. Gəlin buranın da balkonuna çıxar zəhmət olmasa, görsətdim sizə. Gəlin, salam eləkim. Salam. Necəsiniz? Şey alındı. Alınacaq. Gəlin bir dənə buranın da bir baxaq.
değerli izleyicilerim. Eyni balkon, yani iki otağın elə bir ki balkonu da eyni baxışı var. Eyni yasamala batır əraziyə. Baxışı belədir. Keçə qiymətini filan deyim sizə. Deməli, qupçası var, qazı var, hər bir şey hazırdır alıq-satqıya. Dedi 139 min manat təklif edir izləyicilərə. Mən 139 min manatı sizə təklif edirəm, razılaşma olacaq. Gəlin, danışın, əşyalar falan gördünüz. Nə çıxacaq, nə qalacaq, artıq onu özünüz danışarsınız. Elə evi satan xanım izləyicimdir, almaq istəyən izləyicim olacaq. İnşallah, Allah hamımıza qismət eləsin. Mən də borcum sizə görüşətməkdir. Buyurun gəlin, baxın, Allah xeyrinizi versin, növbəti gözəl bir evdə görüşəcək, çəkilişdən sağ olun.